Ocaqda vəxid igradı. Amerika Birləşmiş Ştatlarından Ukraynaya ayrılacaq yeni hərbi yardım paketinə ilk dəfə olaraq tərkibində zəifləştirilmiş uran olan zirehdağdıcı hərbi sursat daxil olacaq. Abrams tanklarının isə yaxın həftələrdə Ukraynaya çatdırılması gözlənilir. Bu barədə Reuters məlumat yayır. Отправят в Украину снаряды с обеднённым ураном. Они могут пробивать броню и могут быть использованы для поражения тяжёлой техники. Bildirilib ki, Rusiya tanklarının məhvinə kömək edə biləcək bu mermilər gələn həftə Ukraynaya veriləcək yeni hərbi yardım paketinin bir hissəsidir. Qeyd olunur ki, Sursat Amerika Birləşmiş Ştatlarından Abrams tanklarından istifadə oluna bilər.